Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur müğənni Grammy musiqi mükafatının 5 qat laureatı BJ Thomas vəfat edib. Bu barədə musiqiçinin Twitter səhifəsində yazılıb. Bildirilib ki, o 78 yaşında ağciyər xərçəngindən dünyasını dəyişib. Xalq artisti Brilliant Dadaşova toy görüntülərini yayımlayıb. Müğənni Rus Dram Teatrının direktoru Ədalət Hacıyev ilə ailə qurmalarının 33 ilinin tamam olduğunu bildirib. 1988-ci il 30 may. Dostlar bizi təbrik edin 33 il bir yerdə deyə Dadaşova paylaşımını yazıb.